Salam əziz şagirdlərimiz, bugünkü mövzumuz nida cümlələridir. Nida cümlələri yüksək səhcanla deyilən cümlələrə deyilir. Bunu bilirsiniz, ingilis dilində bunu tapmaq çox da çətin deyil. Cümlənin sonunda nida işarəsi görməklə də nida cümləsi olduğunu asanlıqla biləcəksiniz. Lakin indi isə başlayırıq düsturlarımıza nida cümləsini bilmək üçün ilk öncə düsturlarımızı dəqiq bilməliyik. Nida cümləsi what və how ilə başlayır. What və how ilə başlayan nida cümləsinin hər birinin özü məxsus düsturları var. What, üstə gələn isim, üstə gələn isim əvəzindən, əvəzliyi və xəbərimiz. How, üstə gələn sifət və ya zər, üstə gələn isim Zeynəb və ya üstə gələn xəbərimiz. Və bunların arasındakı ən böyük fərqlərdən biri nədir? What-da hər isim olur, hər əvəzliyi olur. How-da isə ya isim olur, ya əvəzliyi olur. Bu fərqi mütləq diqqətlə fikir verin və yadınızda saxlayın. Və bildiyimiz kimi how-da ya sifət olur, ya zərf olur. Bu isə əlbəttə ki, feildən asılıdır. Məsələn, deyək ki, bizim feilimiz speak danışmaqdır. Və bilirsiniz ki, bu hərəkət bildirən bir feildir. Hərəkət bildirən feillərə də əlbəttə ki, sifət yox. Zərf seçməliyik. Məsələn, deyək ki, iki dənə bizim cümləmiz var. How slow və yaxud how slowly. Və cümlənin sonunda da speak var. Speak-ə görə əlbəttə ki, biz nə seçməliyik? Slowly zərfimizi seçməliyik. Bu hissəyə də mütləq diqqət yetirmək lazımdır. Və yaxud deyək ki, cümləmizin sonunda xəbərimiz to be-nin formaları ilə ifadə olunub. Yəni, əmzarla, was word-lə, şərdi bir-birlə bunları rahatlıqla bilirsiniz. Cümlədə əmzar olduqda və sifət seçəliyik və zərf seçəliyik. Əlbəttə ki, cümlənin sonunda əmzar olduqda biz ora sifət qoyuruq. Çünki bilirsiniz ki, to be-nin formalarından sonra to be-nin formaları işləndikdə to smell, to taste, to sound, to seem, to get, to grow, to be, to become bu feillərdən sonra məhz biz bu feillərlə sifət seçirik. Digər hərəkət bildirən feillərlə əlbəttə ki, zərf seçirik. Gəlin, indi biz test cümlələrimizlə tanış olaq və nida cümləsinin tətbiqinə daha aydın nəzər edirək. Deməli, birinci sualımızda how ilə başlayan nida cümləsidir. How ilə başlayan nida cümləsində e artiklis var olur. Lakin siz bilirsiniz ki, e artiklimiz düsturda bayaq edilənir ki, what ilə başlayan cümlədə olur. İkinci cümləmizdə isə what-la başlayan nida cümləsidir. What-la başlayan nida cümləsində z artiklindən istifadə olur. Və siz bayaq düsturda baxdıq ki, z artikli what-da yox, məhz how-da istifadə olur. Üçüncü sualda isə what. Üstə gələn isim, bilirsiniz ki, sifət isim də isim kimi ifadə olunur. İsmin qarşısında da e artiklini qoyub, çünki mən təkdir, təkə də e artiklini ifadə olunur. Sonra isim əvəzindən əvəzliyimiz və xəbərimiz, eləliklə cümləmiz tamamilə doğrudur. Dördüncü cümlədə isə how, üstə gələn sifət, üstə gələn isim ziyaret ilə
var olduğunu bilmek, kapta A, B ve C var yaptığımız. Ve biz cümlede görürük ki news bir hisse, bir müptadenmiş. You da ikinci müptadenmiş. Ve ben bayağı da giydilerdim. Bu iki hisse yalnız nerede işlendi? Elbette ki modda işlendi. Ve neyle A ve B var yaptığımız kaldı. Ve bilirik ki news sayılır. Yani isim de elbette ki sayılır. Boya bilmeli ve belirli de cevabı B var yaptı. Bu kadar.